Self-study paketləri ilə işləmək istəyən yoldaşların ən çox soruşduğu sual bunlardan ibarətdir ki, e, paket deyərkən Orxan müəmmim siz nəyi nəzərdə tutursuz? Orda kitab olacaq mı? Biz hər həftə nə isə işləyib sizə təhfil verəcəyimi, danışacağımı falan-falan dostlar. Bu barədəsində müəyyən canlı yayımlarda məlumat vermişəm, video şəklində də çəkirəm burdan. Qısacə olaraq dostlar, təbii ki self-study paketləri də özlüyündə bir dəstlikdir. Mən həmişə bu məqama toxunmuşam ki, bəzən deyirlər ki, Orxan mə, əgər dinləmə désə, olar mı? Onun yerinə kinoya baxaq və ya yoxdakı mahnı dinləyək, və ya yoxdakı çizgi filmlə baxaq, YouTube-dansa video baxaq. Baxın, bunlar gözəl bir şeylərdir. İçərisində nəsə dinləmə varsa, mahnı barədə çox da pozitiv bir şeylər deyə bilməyəcəm, çünki onu özüm təcrübədən keçirməmişəm. Keçirənlər deyə bilər, amma istər kino olsun, istər YouTube olsun, bu günlər mənim də sıx-sıx istifadə etdiyim resurslardır. Diqqət eləsəz, resurs sözünü istifadə etdim. Dəstik yok. Çünki olar doğru da dərsdir. Siz bir kinoda oturub bu qrammatikanı ayrıca burda öyrəndiniz bu sözləri. Yəni orada yəni kompleks şəkildədir. O əsasən artıq dili bilənlər üçündür aydındır. Bizə mənim bu günləri açıram audiobookmu, dinləyirəm, faydalanıram, YouTube-a baxıram, faydalanıram və s. Amma dil öyrənmə məqsədli yanaşmıram. Hə, bildiyim dili təkmilləşdirirəm. Bu ayrı məsələdir. Amma oturub da təki mənim gün elementer səviyyəm var, oradan e, mən kinolarla inkişaf etdirəcəm. Yox, bu gün yanaşmıram. Mənim təklif etdim sayt fəstlər dəisi. Bəli, orada mərhələli şəkildədir. Bu artıq bir dəstəyicdir. Orda müəllim qrammatik işləmələri də qrammatika deyərkən mən testi və çalışmaları nəzərə tutmuruğlar yoldaşlar. Bilirsiniz, hamısı dinləmə üzərindədir. Pakettə birməni alacaq də eliniz bacanız qədər qələmə getməyəcədir də çalışma test və dediyim ki bunlar olmayacaq. Sadəcə qrammatika öyrənmək üçün müəyyən bir texnikaları var, sözləri öyrənmək üçün texnikaları var, konversasiya eləmək üçün başqa texnikaları var. Aydındırmı? Yəni hamısı olar, o bütün parametrlər nəzərə tutulur. Mən adətən proqramı təklif edirəm, qarşı tərəftəki insanın işləmə mexanizmasını izah edirəm, planı verirəm, səhər gün ortaxşam nəyi necə nə qədər eləyəcəksiniz və o insanlar başlayırlar ə, işləməyə. İşlədi, müttəcə soruşurlar ki Nəzarət necə olur, Xanməhəmməd? Bəli, nəzarət olur. Amma bu nəzarət dediyim ki, müəllim konseptində olan nəzarət deyil. Gedə oxu, gəl mənə cavab ver, oxumasan falan filan təzyiqi yox. Əlbəttə, self-sadə self-sadə self təhsili görməz. Ümumiyyətlə dil öyrənməsində təhsil yaxşı bir şeydir. İşləyirlər həmin insanlar, sualları olarkən bir WhatsApp üzərindən daima mənimlə əlaqəyə keçirlər. İstənilən vaxt məni oxuyub demişəm. Yazın, səs atın, soruşun ürəyinizdə istir görəcəksiniz ki, cavablayacam. Bundan da əlavə, mənim bu gün yüzlərlə işlədiyim insanlardan çıxardığım bir təcrübə olub ki, əslində bizdə self-sadə işləyənlərin yeri gəlməmişdə təhsili self-sadəyə aid deyil. Ümumiyyətlə dil öyrənənlərin ən çox qarşılaşdığı məsələ psixoloji məsələlərdir. Tez-tez ruhdan düşmək, motivasiya və səhvlərin düşmə və buna bənzər digər yetərsiz, natamam psixoloji hazırlıq. Ona görə də mən bunu da nəzarətdə saxlamaq üçün adətən hər dərs bitəndə, indi onun günləri fərqli olur. Mən xahiş edirəm ki, mütəxəssislərlə əlaqə saxlayın. 5 dəqiqəm olacaq, 10 dəqiqəm olacaq, 15 dəqiqə də olacaq. Yəni qarşıdakının tələbatlı uğurla müddət çəkib videozan ilə də danışır. Və bu da mənim soruşduğum dərs deyil, psixoloji məqamlardır. Hər şey qaydasındadır bu, çünki mən artıq öyrəşmişəm ki, təxmini 2 həftə sonra nədən şahiddənə bilər, 1 aydan sonra nədən həvəsdən düşə bilər və o vəziyyətdən necə çıxış yolları. Yəni mənimlə işləyən tələbələr bilirlər və kimki sözə, yəni sözün əsl mənasında qulaq asır və onlar bu problemləri çox qısa müddətdə, təxmini bir 3-4 ay ərzində həll edirlər. Mən demirəm 3-4 ay ərzində dil öyrənir, amma 3-4 ay ərzində artıq onlar çox sağlam bir işləmə etikasına nail olurlar ki, təcrübə ilə göstərir ki 3-4 aylıq bariyeri keçən tələbələrin artıq 90% uğurla sona çatdıra bilirlər bu proqramı. Dəyidiyimiz kimi, yəni burada qeyri-adi bir şey yoxdur. Üstünlük də həmçində ondan ibarətdir ki, burada siz dil daşıyıcılarını dinləyəcəksiniz. Yəni Orxanı deyil, aydındırmı? Yəni mənim səsim deyil orada. Mən bunu tərəfdarı deyirəm çünki mən özüm də dili öyrənmişəm. Bir də dil daşıyıcısı qədər bilə bilmərəm, danışa bilmərəm. Mənbə odur. Yəni amerikanlı və ya da ki, hansı ingilis dilli ölkənin nümayəndəsi olmalıdır ordakı. Biz real dili, autentik deyirlər də ona yəni, heytdilə qulağımıza alışdıraq. Və bununla da artıq zamanla və tərz olaraq da mənə bir şey demişəm. Bizə parta stol stol, nə bilim, müəllim, harası özümüzü qapamaq, ancaq müəyyən saatlar dışında. Yox, belə bir şeylər yoxdur. Çox rahat səhər də günorta da, axşam da. Artıq yaşadığımız həyata müəyyən düzəlişlər etmə şərtiləşdiririk. Maşında gedirsən, dinliyirsən, danışırsan, avtobusda eyni qaydada, partda gəzəndə idi qaydada, günorta işdə narfazəsində dinliyirsən, danışırsan, axşam uzanırsan yatağında 30 dəqiqə dinliyirsən, danışırsan, məqsəd odur ki edili həyat tərzində dəyişdirəcək və hansı yolaşdır. Yəni bu tərzdə və təxminən 2 ilə yaxın davam edir. Mən bunu sizə deyim. Həmişə də buradan səslənərəm ki, insanlara qısa müddətdə öyrənmək istəyənlər mən öyrədə bilmirəm. Məndə belə proqramlar yoxdur. Onun üçün başqa yerlərə müraciət eləyin, amma 2 ilə razısınızsa işləyə bilərik. Sadə istədiyim bir kriteriya var ki, təəssüflər olsun ki, bu paketlər 0-dan başlayanlar üçün deyil. Ən azından ən azından elementar səviyyədə, ikinci səviyyədə rahat oxuyub başa düşə bilməyiniz tələb olmur. Demədim dinləmək, danışmaq, sadəcə oxuyub başa düşmək bu varsa artıq rahat şəkildə işləyə bilərik. Ümid edirəm faydalı oldu, kifayət qədər məlumat verə bildim. Daha detallı maraqlanmaq istəyənlər isə birbaşa bölmədə yazsınlar, inşallah onların əlaqəyə keçəcəm. Özünüzə yaxşı baxın, sağ olun. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.